Bugün Azərbaycan 10 Avropa, o cümlədən 8 Avropa İttifaqı ölkəsinə qaz ixrac edir ki, Xorvatiya da bu ölkələrdən biridir. Müxtəlif sahələrdə əməkdaşlığın daha da genişləndirilməsi üçün müntəzəm müzakirələr aparılır. Bu mənada iqtisadi əməkdaşlığı təşviq etmək məqsədi ilə birgə komissiyanın fəaliyyəti xüsusi aktuallıq kəsb edir. Bugünkü görüşümüzdə əsas diqqət yetirdiyimiz məsələlərdən biri əlbəttə ki, parlamentlərimiz arasında əlaqələr oldu. Hər iki parlamentdə dostluq qrupları fəaliyyət göstərir. Nümayəndə heyətlərimiz qarşılıqlı olaraq parlamentlərimizin təşkil etdiyi tədbirlərdə bir sıra beynəlxalq parlament təşkilatlarının işində birgə iştirak edirlər. Təbii ki, bütün bu işlərin həyata keçirilməsində əsas məqsədimiz odur ki, xalqlarımızın təmsilçiləri olaraq biz parlament üzvləri daha da sıx əməkdaşlıq edərək xalqlarımızı bir-birinə daha da yaxınlaşdıraq və ölkələrimiz arasında əlaqələrin inkişafına öz töhfəmizi verək.